Ən kreativ zarafatı nənəm eləyib mənə. Gəldi belə baxdı belə deyir. Sənin burnuma bir dənə soğan vırsam, iki dənə küftə çıxarıram. Xanım, öz istəmişsiniz, bizə davandaş olar, bəlkə də. Bir ildə. Ən çox qusulan gün 31-dən birinə keçən gecədir. Qarabağın oyununda boynumdan öpdülər məni, tapan mı? Dağ verəm siz, yox, mən öşəyinə. Kimin oldu Elçi? Elçi ki, hə, eybi yox, yabırılır. Bəs o sənin yazdığın qız, hər kəsi şamil eləmirəm. Damatda nasıl batısı döyür? Hal-hazırda Azərbaycan musiqisi elə döyür, qardaşım. Ortada olan gözəl bir şey yox. Biz niyə belə olduq? Reyhanə Cəmalovdan tanıyırsınız. Azərbaycanlı ixtiracı, 2002-ci il təvəllüd. Bizim ölkədə Üzeyir Hacıbəyev adında adam yaşayır, qardaş. Sakit Məmmədov Azərbaycanın əməkdar rəssamıdır. UNESCO Rəssamlar İttifaqının üzvüdür.